Hər vaxtınız xeyir. Məlikə Səmədərl mayın 17-sinə olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir solacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin günün bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-13, gündüz 15-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civar bəsuno nisbətübbət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüzdən başlayaraq bəzi yerlərdə ara bir havanın yağıntılı olacağı gözlənir. Ayıra-ayıra yerlərdə leysan xarakterli olacağı, çimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman alacaq, mülayim şəkilləyəcək. Havanın temperaturu gecə 10-14, gündüz 18-23 dərəcə isti. Dağlarda 2 dərəcə şaxtdan 3 dərəcəyədək isti, gündüz 38 dərəcə isti olacaq. Missiya TV-də hava proqnozunu izlədiniz. Hava dəyişdə də əsas odur ki, əhval-ruhiyyəniz hər zaman xoş keçsin. Sağlıqla qalın.